Koy bizim cenab prezidentimiz vatandaşı yaşadığı yeri görsün. Ne sağlam adamlar pensiyonasını yesin, sağlamlar hesabı beni kimi, reçeli xəstəni. Kanalımıza müraciət edən Elçin Əliyev deyir ki, o xəstə olduğu halda ona verilən pensiyanı dayandırıblar. Yaşayış şəraitinin pis olduğunu deyən şikayətçi bildirir ki, sağlam adam pensiya verdikləri halda xəstənin pensiyasının kəsilməsi heç də ədalətli deyil. Şikayətçi problemlə bağlı ölkə başçısından kömək istəyir. Qoy bizim cənab prezidentimiz heç olmuyor. Bax, hər bir vətəndaşı yaşadığı yeri görsün. Kim hansı şəraitdə yaşayır onu görsün, hansı evdə yaşayır onu görsün. Biz 21-ci əsrdə işləyirik. Əlbəttə ki, evdə xəstəsi olan, xəstə olan evi bu olacaq. İki dənə yekə ev uşaqları olan ev, bax bu evdə mən yaşayıram. Cənab prezident, baxın, qiymət verin. Mənim devlət ölçüb ki, devlət ölçüb ki, bana pensiya verib, haqqımı kəsib. Niyə kəsilsin ki? Baxın da, mən hansı devirdə yaşayıram biz? Hansı şəraitdə yaşayıram? Hamamım yox. Heç bir şeyim yox. Heç şəraitsizlik evdə bir yaşayıram. Torpağa iş kim yemir, torpaq var, torpaq var. Torpaqla nalar, beraşor yerdir. Baxın, baxın, görün, baxın, ne az şərətdə yaşayırıq. Mən gedim bu yaşımda, 52 yaşım var, oğruq məli, xəstə zaman. Televizora baxanda, televizora baxanda oğruq gör, nə dərəcədə artır, nə qədərdir. İnsanlar, cavanlar hamısı gedib oğruq edir. Mən bu yaşımda oğruq edib, türbiyyət düşürüm. Baxın, məndə də olanmalı ya, mən də Azərbaycan vətəndaşıyam. Əlbəttə ki, devlət saxlayır, Azərbaycan xalqını devlət saxlayır. Sağ olun ki, maddili şərətləri yaratmışsınız. Bəli, əlbəttə ki, mənim də oğlum 16 yaşı var, 2 ildən sonra əsgər gedəcək. Əsgər gedəndə məni kim saxlayacaq? Əlbəttə ki, pensiyam yoxdur. Mənim oğlum gedib mal oçuretinə gedir. Onun bunun pəyəsini pul adamların qapısında gərçil eləyib məni saxlayır. Mənim şəraitimə bana mağa qiymət verir. Mənim neçə ildir burada yaşayıram, 18 ildir, 22 ildir mənim polumda bir kraska yoxdur. Bax, mənim patologumu da çəkin, bax, hansı şəraitdə yaşayıram mən? Bana devletten verilen bir tane hastalığıma göre pensiyede pensiyede kesilir. Boğazım tutulup da ölçem takışa bilmirəm. Takışında boğazım ağrıyor. Gelin bakın da bilin bunu. Niye kesilsin bu? Niye sağlam adamlar pensiyen alsın yesin? Sağlamların hesabı beni kimi? Ne çekti hastalığı? Ben bu hastalığa tutulan da öz kardeşimden, bacımdan, atamdan ben arayırdım. Tanırdım, kaceler çekirdim. Ki ben bu hastalığa tutulmuşum. Şimdi gelin bakın da Allah tarafından bakar. Hak tarafından bakar. Ben bu kadar, benim şəraitim budur. Çek benim kolumu da. Gör benim kolumda bir kraska var. Az şəraitdə yaşayacağım.